Salam Nermin, hər vaxtınız xeyir. Sizi və tamaşaçıları Azərbaycanın mədəniyyət paytaxtı olan Şuşadan salamlayıram. Məlum olduğu kimi Müzəffər Ali Başkomandanın rəhbəri Rəşadətli Azərbaycan ordusu böyük şücaət və yüksək döyüş hazırlığı göstərərək torpaqlarımızı işğaldan, düşmən tapdağından azad etdi. Tarix yazan qəhrəman ordumuz, əskər və zabitlərimiz Azərbaycanın haqqı uğrunda mübarizə aparmaq əzmini, əsl döyüş ruhunu bütün dünyaya nümayiş etdirdi. Bu qələbənin əldə olunmasında ilk gündən bəri əskərlərimizlə birlikdə ön cəbhədə xidmət göstərmiş həkimlərimizin və digər əməkdaşlarımızın da mühüm rolunu buradan qeyd etmək istəyirəm. Bütün bunları nəzərə alaraq nəzərinizə çatdırmaq istəyirəm ki, bugün Şuşada dağ səhra şəraitində xəstələrin təxliyəsi və təcili cərrahiyyəsi adlı ilk tibbi konferans təşkil olunur. Qeyd edək ki, tədbirin təşkilatçıları Azərbaycan Respublikası Səhiyyə Nazirliyi, Tibbi Ərazi Bölmələrini İdarə Etmə Birliyi, İctimai Səhiyyə və İslahatlar Mərkəzi, Referans Medikal Qrupdur. Konferans yaxın dəqiqələrdə öz işinə başlayacaq. Növbəti xəbər buraxılışlarımızda daha ətraflı məlumatlar verməyə çalışacağıq. Qonaqlarımız da təbii ki olacaq. Hələlik bizdən bu qədər, söz sizdə.